Bugün gece saat 12'den itibaren qaz limitleri sıfırlanacak. Yeni il gecesi güzəşli limit həddindən istifadəyə keçid başlayır. İndi təqdim edəcəyimiz video materialda qaz limitlerinin sıfırlanması ilə bağlı Azərqaz İstehsalat Birliği abonentleri məlumatlandırır. Qaz abonentlerinin diqqətinə, sayğaclar bu gecədən etibarən sıfırlanacaq. Proses bütün sayğac növlərinə şamil olunur. Tarif Şurası tərəfindən limitlə bağlı 3 mərhələ təsdiq edilib. Deməli, 1200 kubmetrə qədər istehlak olunan 1 kubmetr qaza görə abonentlər 12 qəpik, 1200 kubmetrdən 2500 kubmetrədək istehlak olunan mavi yanacağın hər bir kubmetrinə görə 20 qəpik və 2500-dən yuxarı istehlak olunan limiti keçən şəxslər 25 qəpikdə istehlak olunan hər bir qazın kubmetrinin dəyərini ödəyir və dekabrın 31-dən yanvarın 1-nə keçən gecədən etibarən bu limit sıfırlanacaq. Azərqaz İstehsalat Birliği kartla, yəni smart tipli sayğıclardan istifadə edən abonentlərin narxaçılığına əsas görmür. Çünki mexaniki sayğıclardan fərqli olaraq bu tip sayğıclar da 31 dekabr gecə saat 00:00-dan etibarən avtomatik olaraq bu limit sıfırlanacaq. Digər sayğıclara nisbətən mexaniki sayğıcdan istifadə edən abonentlərin üzərinə isə sadəcə bir iş düşür. Azərqaz İstehsalat Birliği xahiş edir ki, mexaniki sayğıclardan istifadə edən abonentlər telefon vasitəsilə öz sayğıclarının üz qabığını çəksinlər, orada tarix və kodlar mütləq görünməlidir. Azərqaz İstehsalat Birliyinin 077 3 104 104 WhatsApp nömrəsinə açsınlar, göndərsinlər. Çox qısa zamanda həmin abonentlərin də limiti sıfırlanacaq. Yeri gəlmişkən, mexaniki sayğıclardan istifadə edən abonentlərdə də qaz limiti yanvar ayının 10-una dək sıfırlanacaq və sayğıclara 2200 kubmetr limit tətbiq ediləcək. Zümrüd Tahir qızı, ATV Xəbər.